Xerson sakini olan kadının şəhər işğaldan qurtulandan sonra yaşadığı evin həyətində yerə döşənmiş daşların altında gizlətdiyi Ukrayna bayrağını çıxarması və onu əzizləməsi sosial şəbəkələrdə trendə çevrildi. Qadının işğal zamanı Ukrayna bayrağını bu cür qoruyub saxlaması izləyənləri demək mümkündürsə duyğulandırıb. Gəlin baxaq. Через одну где-то. Могу. Ну, совсем. Вот. Рядненький. Мокренький. Мокрый. Ну живой. Ну живой. Мокрый, не живой. Не такой так. Görürsüz, harda gizlədib, necə gizlədib? Niyə gizlədib sualını əslində soruşduqda isə qayıdacağını bildiyi üçün cavabını vermiyorlar. Budur vətən sevgisi. Budur, burada işğal faktı olduğu açıq şəkildə görünür əslində. Və bizə əslində bütün bunlar tanış görüntülərdir. Yəni Azərbaycanın genetikasında olan əslində hadisələrdir bunlar. Bizim də əslində nəyi xatırlatdı sizə? Yəni mənə şəxsən assosiasiya oldu. Məhz işğal, bizim torpaqlarımız işğal olanda həm vətənlərimiz, həm yerlərimiz necə ki evlərinin qapısını açarlamayıb, bağlamayıb çıxmışdılar. Çünki qayıdacaqlarını bilirdilər. Məhz həmin görüntülərlə, həmin hadisə ilə daha doğrusu assosiasiya oldu bu görüntülər məndə. Və belə, biz yaxşı başa düşürük işğal nədir və biz yaxşı başa düşürük işğaldan azad olmaq necə bir hissdir.